Bakıda Altın Palmiye Ödüllərinin mükafatlandırma mərasimi keçirilib. 2014-cü ildən verilməyə başlayan Altın Palmiye Ödülləri artıq 8 ildir ki, musiqi, media və televiziya, film, teatr kimi sahələrdə 28 nominasiya üzrə yaradıcılığı ilə fərqlənən, uğurlara imza atan şəxslərə təqdim olunur. Qaliblər anket iştirakçıları arasında aparılan səs vermə nəticəsində müəyyənləşdirilir. Artıq 8 ildir ki, Türkiyənin müxtəlif şəhərlərində keçirilən təntənəli mükafatlandırma mərasimi ilk dəfədir ki, Bakıda baş tutub. Tədbirdə ilin Azərbaycan xalq musiqiçisi, ilin aktyoru, ilin fenomeni və digər nominasiyalarda qaliblərə mükafatlar təqdim olunub. İlin şairəsi nominasiyasında isə şəhidlərin adlarını yaşatmaq məqsədi ilə yaradılan Vətən Fədailəri layihəsinin rəhbəri, 9 kitab müəllifi, şairə, publisist Maniya Səxavət qızı qalib olub. Şəhidlərimizin adlarını yaşatmaq üçün ərsiyə gətirdiyim Vətən Fədailəri layihəsinin rəhbəri olaraq Vətən Fədailəri layihəsi adından bu mükafata layiq görülmüşəm. Mən bu mükafatı elə Vətən Fədailəri hesab etdiyimiz Vətən Fədailərimiz, şəhidlərimizin əziz xatirəsinə həsr edirəm. Mən bu mükafatı şəhidlərimizin geridə qalan əmanətləri şəhid ata-analarına, şəhid yarlarına, şəhid övladlarına, şəhid bacı-qardaşlarına ithaf edirəm. Çünki bugün biz bu firavan Azərbaycan Respublikasında bu günləri yaşamağımızın səbəbi elə şəhidlərimiz və şəhidlərimizin geridə qalan ailələridir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin.